Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugünün siyasi gündəmini diqqətinizə çatdırıram. Cəbhəçi gəncin mərhum jurnalist Elmar Hüseynovun məzarı başında çıxışına görə şəllənərək həbs olunduğu iddia olunur. Orxan Baxışlı Elmar Hüseynovun Əliyev hakimiyyəti tərəfindən qətlə yetirildiyini dediyinə görə cəzalandırılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin Ali Məclis üzvü olan Orxan Baxışlı narkotiklə şərlənərək həbs olunub. Mayıs 8-də Yasaman rayon məhkəməsində gənc fəal barəsində ilkin istintaq dövrü üçün 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Orxan Baxışlıya qarşı Cinayət Məcəlləsinin 234.4.3 satış məqsədi ilə külli miqdarda narkotik maddəsi ilə ittiham irəli sürülüb. Orxan Baxışlı mayın 6-sında Metronun Elinar Akademiyası stansiyasının yaxınlığındakı parkda mülki geyimlər tərəfindən oğurlanıb, xeyli müddət onun yeri barədə heç bir məlumat olmayıb. Sonradan Orxan Baxışlının Yasaman rayon polis idarəsində saxlandığı bəlli olub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli gənc və alan həbsinə münasibət bildirərək vurğulayıb ki, Orxan Baxışlı mayın 3-də beynəlxalq söz azadlığına müdafiə günündə qətlə yetirilmiş jurnalist Elmar Hüseynovun məzarı başında etdiyi çıxışa görə şərləndiyi iddia olunur. Cəbhəçi gənc həmin çıxışında Elmar Hüseynovun Əliyev hökuməti tərəfindən qətlə yetirildiyini bildirib. Bahar Muradovadan deputatlara sərt təpki. Nədən çəkindiniz? Sosial şəbəkələrdən mi? Bax, elə burada Heydər Əliyevin peyğəmbərcəsinə dediyi sözlər bir daha öz təsdiqini tapır. Nə qədər Azərbaycan var, mən daimi olacağam. Dünyasını dəyişməsindən 15 il keçib, amma o yenə də var və olacaq. Vitse spiker Bahar Muradova bu fikirləri Milli Məclisdə Heydər Əliyevin 95 illiyi ilə bağlı keçirilən xüsusi iclasda söyləyib. Bahar Muradova deyib ki, Heydər Əliyevi vaxtilə tənqid edənlər elə bu salonda əyləşiblər. Ötən 15 il ərzində onlar Heydər Əliyev şəxsiyyətinin kim olduğuna anlamağa başladılar. Vitse spiker vaxtilə Heydər Əliyevə müxalifətçilik etmiş deputatlara xitabən onların iclasda çıxışı yazılmamış masından təəssüfünü ifadə edib. Nədən çəkindiniz? Sosial şəbəkələrdən mi? Hesab edirəm ki, böyük şəxsiyyət haqqında hətta özünü təqzib etdiyin halda belə ürək sözünü söyləmək lazımdır. Azərbaycandakı siyasi durum ABŞ Konqresində müzakirə olundu. Ötən gün Amerika Konqresi Hensky Komissiyasında Azərbaycanda seçkilər və fundamental azadlıqlar mövzusunda dinləmələr keçirib. Komissiyanın siyasi müşaviri Everett Price qeyd edib ki, Azərbaycan hakimiyyəti indiki rejimin 2025-ci ilə qədər saxlanmasını legitimləşdirmək üçün konstitusiyaya dəyişikliklər edib. Seçkilər ərəfəsində hakimiyyət bəzi müstəqil xəbər saytlarını bloklayıb, müstəqil jurnalistləri həbs edib. 2017-ci ilin dekabrında Avropa Məhkəməsi 2013-cü ildən həbsdə olan müxalifətçi İlqar Məmmədovun həbsinin qanunsuz olması barədə qərar çıxarıb. Ancaq hakimiyyət buna məhəl qoymayıb. Dinləmələrdə tarixçi Audrey Alstadt, Meydan TV-nin direktoru Emin Milli, Freedom Now-nun icraçı direktoru Maren Turner-də çıxış ediblər. İndi isə son xəbəri diqqətinizə çatdırıram. Korrupsiyanı araşdıran xarici jurnalisti yaralayıblar. Daha ətraflı növbəti süjetimizdə. Biznesdə və hökumətə korrupsiyanı araşdıran Montenegrolu jurnalist mayın 8-də Podgoristadakı evinin qarşısında güllələnib və yaralanıb. Olivera Lakic sağ qıçından güllə yarası alıb, ancaq həyatında təhlükə yoxdur. Polis rəisi Vesko Damjanovic jurnalistlərə bu barədə məlumat verib. Damjanovic polisin hücum edənlərin saxlanması üçün əlindən gələni edəcəyini bildirib. Podgoristadakı Amerika səfirliyi hücumdan narahatlığını bildirib. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.